videoda Mərkəzi Bankın iqtisadiyyata təsir etmək üçün istifadə edə biləcəyi pul siyasəti, monetar siyasət haqqında danışacağım. Bunu tez-tez fiskal siyasəti ilə qarşılaşdırırlar. Fiskal siyasət dövlətin iqtisadiyyatda düzəlişlər etmək üçün vergi və xərclərlə bağlı qərar verməsidir. Pul siyasəti haqqında öyrənmək üçün isə pul bazarını təsvir edən bir model üzərində işləyəcək. Gəlin bu modeli nəzərdən keçirək. Burada üfüqoxu pulun, daha doğrusu tədavüldə olan pul və tələb olunan ədək depozitlərin miqdarı kimi təsəvvür edək. Şalqlıqda isə nominal faiz dərəcəsi qeyd olunub. Bu modeldə fərz edirik ki, pul təklifi mükəmməl qeyri-elastikdir. Buna görə də qrafik şalqlıq xətt şəklindədir. Bu bir o qədər də reallığa əks etdirməsə də, video boyunca bu fərziyyəni əsas götürəcəyik. İndi isə pula tələb əyrisinə baxaq. Yüksək nominal faiz dərəcələrində nağd pulu əldə saxlamağın alternativ maliyyəti yüksəkdir. Ona görə də insanlar çox pul saxlamaq istəmirlər. Nominal faiz dərəcələri aşağı olduqda isə nağd pulu saxlamağın alternativ maliyyəti daha aşağıdır. Ona görə insanlar daha çox pul yığmaq istəyə bilərlər. Bununla da pula olan tələb artar. Təklif və tələb kəsişdiyi bu nöqtəni görürsünüz. Biz artıq bilirik ki, buna tarazlıq nöqtəsi deyilir. Bu kəsişmə nəticəsində nominal faizin tarazlıq dərəcəsi yaranır. İndi isə gəlin fərz edək ki, iqtisadi tənəzzül baş verir. Yaxud mənfi istehsal məhsul fərqli yaranır. Gəlin özümüzü bu ölkənin mərkəzi bankı kimi təsəvvür edək. Bu halda nə edərik? Yəqin düşünərik ki, nominal faiz dərəcələri aşağı olsa daha yaxşı olar. İnsanların borc götürmə istəkləri artar, pula daha çox tələb olar və həmin puldan investisiya üçün istifadə edilər. Yaxud istehlak daha çox olar və tənəzzül nəticəsində yaranan fərq aradan qalxar. Bəs faizləri necə indirək? Bunun bir yolu pul təklifini artırmaqdır. Yəni bu şaqülü xətti necəsə sağa sürüşdürməliyik? Bəs bunu necə edək? Artıq bilirik ki, Mərkəzi Bank pul çap edir. Bəs bu pullar hansı şəkildə dövriyyəyə buraxılır? Pul təklifi necə artırılır? Bunun üçün əlimizdə bir neçə alət var. Bunlardan biri açıq bazar əməliyyatlarıdır. Açıq bazar əməliyyatları mərkəzi bankların ən çox istifadə etdiyi vasitədir. Deyək ki, bu hazırda əlimizdə olan istiqrazdır. İstiqraz bir müəssisənin borc aldığını göstərən sənəddir və orada deyilir ki, bu müəssisə gələcəkdə pulu müəyyən faizlə bizə geri ödəyəcək. Fərz edək ki, bu dövlət istiqrazıdır və ABŞ hökumətinə məxsusdur. Federal Ehtiyat Rezerv Sistemi ABŞ-da mərkəzi bank funksiyasını icra edir və mərkəzi bankların əksəriyyəti kimi FES bu halda pul təklifini artırmaq istəyir. Ona görə də açıq bazara daxil olub istiqraz alacaq. Bayaq bu istiqrazı kimin satın aldığını bilmirdik. İndi gördük ki, satın alan FES-dir. Beləliklə, bu istiqrazı dövriyyədəki nağd pulu bizə ödəyəcək bir başqasını satmaq əvəzinə FES özü satın alıb dövriyyəyə yeni nağd pul buraxacaq. Bu yenicə çap olunmuş pul da ola bilər. Burada çap edilmiş sözünü dırnaq içində yazaq. Çünki artıq keçmiş dövrlərdən fərqli olaraq bütün pul fiziki olaraq mövcud olmur. Bunun əvəzinə pul müəyyən bank hesablarında rəqəmsal formada da saxlanılır. Amma bu da mahiyyətcə eyni funksiyanı daşıyır və pul bazasının bir hissəsidir. Bu barədə daha əvvəl danışmışdıq. Pul multiplikatoru termini ilə tanışıq. Pulumuzu hansısa banka qoyuruq, bank ehtiyat tələblərini nəzərə almaqla bu pulun bir hissəsini borc verir. Borc alan şəxs də onu başqa banka depozit olaraq qoyur və o bank pulun bir hissəsini borc verə bilər. Tutaq ki, Mərkəzi Bank bu istiqrazı 1000 dollara alıb və hazırki ehtiyat tələbimizdə 12,5%-ə bərabərdir. Buradakı pul təklifinə təsir yalnız 1000 dollar qədər olmayacaq. Bu məbləğ pul multiplikatoru dəfə dövür, hərəkət edəcək. Danışdıqlarımızı ümumiləşdirək, əlimizdə 1000 dollar var. Bəs multiplikator neçə olacaq? Bu 1/12,5%, yəni 0.1125 kimi hesablanır. 1/0.1125 isə 8-ə bərabərdir. Yəni pul multiplikatoru 8-dir. 1000 dollarlıq istiqrazı yeni çap olunmuş pulu əldə etməyin təsiri pul təklifinin 8000 dollar artmasına bərabərdir. Deməli bu, pul təklifində 8000 dollar artım deməkdir. Aydındır ki, 8000 dollar ABŞ kimi dövlətin iqtisadiyyatı üçün elə də böyük artım deyil. Amma bu pul 100 milyard dollar olsa 800 milyard dollar artım yaranacaq. O zaman əyri necə dəyişəcək? Əyri buradan buraya, yəni sağa doğru sürüşəcək. Beləliklə, ikinci pul təklifi əyrisi yaranacaq. Bu əyrini M2 adlandıraq. Bəs tarazlıq nöqtəsində faiz dərəcəsi neçə olacaq? Gördüyümüz kimi, nominal faiz dərəcəsinin tarazlıq qiyməti aşağı R2 nöqtəsinə düşdü. Bu da Mərkəzi Bankın arzuladığı nəticədir. Nominal faiz dərəcələri aşağı düşübsə, deməli insanlar istehlak və investisiya üçün daha çox borc ala və mənfi
ümidi istehsal fərqini aradan qaldıra bilərlər. Ancaq əksinə də ola bilər. Təsəvvür edin ki, bu halda bizim inflyasiyadan yaranan istehsal fərqimiz var və bu müsbət istehsal fərqidir. İqtisadiyyat necəsə hərarətlənir və Mərkəzi Bank onu soyutmağa çalışır. Bunu etmək üçün düşünürlər ki, əgər faiz dərəcələri biraz artsa, iqtisadiyyat yavaşlayar, istehlak xərcləri və investisiyalar azalar. Bəs bunun üçün nə etmək lazımdır? Bayaq istiqrazları alaraq dövriyyədə pulu artırdığımız kimi, indi də bunun əksini edəcəyik. Mərkəzi Bankın istiqrazlarını sataraq, sistemdə dövriyyədə olan nağd pulun həcmini azaldacaq. Nağd pulun sistemdən çıxarılması, ehtiyatların sistemdən çıxarılmasına səbəb olur və bu əks təsir göstərir. Bu dəfə pul təklifi əyrisi sola sürüşür. Bu da faiz dərəcələrinin yüksəlməsinə gətirib çıxarır. Pul təklifi əyrisini sağa yaxud sola sürüşdürməyin, artırıb azaltmağın digər bir yolu ehtiyat tələblərini dəyişməkdir. Bu üsul açıq bazar əməliyyatlarından daha az tətbiq edilsə də, eyni nəticəni verdiyini görəcəyik. Əgər Mərkəzi Bank ehtiyat tələblərini 10% əvəzinə 12,5% olaraq müəyyən edirsə, deməli pul multiplikatoru 1/12,5%-dən, yəni 8-dən 1/10%-ə, yəni 10-a qalxacaq. Yəni hazırki ehtiyat tələbinə görə pul multiplikatoru 8 əvəzinə 10 dəfəyə bərabər olacaq və bu bir daha pul təklifinin artmasına gətirib çıxaracaq. Pul siyasətinə təsir edəcək başqa bir alət isə diskont, uçot dərəcəsini müəyyənləşdirməsidir. ABŞ Federal Ehtiyat Sistemi diskont pəncərəsini pul siyasətinə təsir etmək üçün bir o qədər də istifadə etmir. Çünki o, diskont pəncərəsi maliyyə sisteminin təhlükəsizlik mexanizmi kimidir. Yəni, əgər bankın ehtiyatları tükənərsə, FES-in diskont pəncərəsindən istifadə edib birbaşa FES-dən borc alaraq insanlar qarşısında öhdəliklərini yerinə yetirə bilər. FES uçot diskont dərəcəsini dəyişə bilər. Lakin bu fövqəladə hallar zamanı edilən bir şeydir. Adətən FES-in dərəcə təyin etməsi barədə danışılanda çox güman ki, federal fondların dərəcəsi nəzərdə tutulur. Bu isə bankların bir-birinə overnight borc verdikləri ehtiyatları üçün faiz dərəcəsidir. Banklar bir-birlərinə borcu fərqli faiz dərəcələrində vermək istəyə bilərlər. Ancaq buna qarşılıq olaraq FES yaxud Mərkəzi Bank federal fondları üçün faiz dərəcəsi müəyyənləşdirirlər. Yəni onlar federal fondların faiz dərəcəsi üçün hədəf təyin edirlər və açıq bazar əməliyyatlarından istifadə edərək həmin hədəfə çatırlar. Sonda pul siyasəti haqda diqqət etməli olduğumuz digər məqam da federal ehtiyat sisteminin pul təklifini və nominal faiz dərəcələrini artırıb azaltmaq üçün istifadə etdikləri üsulları, nə qədər cəld həyata keçirdikləri və bu addımların nə qədər müddət sonra təsir göstərəcəyidir. Adətən bu prosesdə gecikmə baş verir. Çünki Mərkəzi Bankın inflyasiya təhlükəsinin sezməsi zamanı ola bilər. Daha sonra pul təklifini azaltmaq yaxud ehtiyatların bir qismini dövriyyədən çıxarmaq haqqında düşünmək lazımdır. Eyni hal iqtisadi tənəzzül baş verdikdə keçərlidir. Adətən hadisələrə reaksiya vermək zaman alır. Hətta bu siyasəti dərhal tətbiq edilsə belə, bütünlüklə öz təsirini göstərməsi üçün vaxt lazımdır. Faiz dərəcələrinin enməsi üçün müəyyən müddət keçməlidir. Hətta faiz dərəcələri ensə belə, insanların bunun fərqinə varması və kredit götürmək istəməsi, həmçinin onu necə xərcləyəcəyinə qərar verməsi və bunun iqtisadiyyata təsiri də özlüyündə vaxt tələb edəcək.